قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. أما بعد، فإن خير الكلام كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، فإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار. أما بعد، ve bugün yeni bir fəslə keçirik və bu fəsil də fitnələrin dinə olan təhlükəsi haqqında bir fəsil. Və bu fəsildə də müəllif fitnənin necə təhlükəli olduğu haqda Peyğəmbər sallallahu aleyhi və səlləmdən bir neçə hədis zikr edir. Və bu hədislərdən birincisi İmam Müslimin öz səhihində rəvayət etdiyi hədisdir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, bu hədisdə bədiru bil əməli fitənən kəy qıta'il leylil muzlim. Buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm zülmətli gecənin bir parçası kimi olan fitnələr gəlməmişdən əməl etməyə tələsin. Yəni, salih əməllər etməyə tələsin. Yusbihur raculu mu'minən və yumsi kafira. Əv yumsi mu'minən və yusbihu kafira. يَبِيعُ دِينَهُ بِعَرَادٍ مِنَ الدُّنْيَا. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, ne üçün tələsin bu əməllərə? Yəni, bu fitnələr gəldiyi zaman kişi mömin olaraq sabahlayacaq və gecələyəcəyində isə, yəni axşam isə kafir olacaq. Və ya mömin olaraq gecələyəcək, sabahladığında isə kafir olacaq. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, dinini dünyadan nəsə bir şeyin əvəzinə satacaq. Dinini dünyadan olan bir şeyin əvəzinə satacaq. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm tövsiyə edir ki, bu fitnələr gəldiyi zaman və ya gəlməmişdən, bu fitnələr gəlməmişdən salih əməllər etməyə tələsmək lazımdır. Tələsmək lazımdır ki, bu fitnələrdən uzaq düşəsin. Çünki həmin fitnələr gəldiyi zaman artıq, yəni əməl etmək çox çətin olacaq. Ona görə İmam Nəvvi rahimehullah bu hədisin şərhində buyurur ki, mənəl hədis əl-həthu ələl-mubədərati iləl-əməl-i-salihə qablə təəzzürühə. Buyurur ki, hədisdə məna və hədisin mənası odur ki, salih əməllər etməyə tələsmək lazımdır. Salih əməllər, bu fitnələr gəlməmiş, salih əməllər etməyə tələsmək lazımdır. Çünki bu fitnələr gəldikdə artıq bu salih əməlləri etmək olmayacaq. Yəni, salih əməllər edilməsi çətinləşməmiş, bu əməlləri etməyə tələsmək lazımdır. وَالِشْتِغَالَ عَنْهَا بِمَا يَحْدُثُ مِنَ الْفِتَنِ الشَّاغِلَ. Və çünki bu fitnələr gəldikdə məşğul edən fitnələr səni bu əməlləri etməkdən uzaq salacaq. Yəni, sən fitnələrlə məşğul olacaqsan və bu əməllərdən də uzaq düşəcəksən. Ona görə bax, Səhih Müslimin şərhində İmam Nəvvinin 2-ci 133-cü səhifədə İmam Nəvvi bu hədisin şərhində belə buyurur. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləmdən İmam Əhmədin və Müslimin rəvayət etdiyi və Səhih Cəmidə 2957 rəqəmli hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləmdən bu hədis rəvayət olunur. Buyurur ki, sallallahu əleyhi və səlləm tu'radul fitanu alal qulub a'radal hasir udan uda. Fitnələr, yəni qəlblərə ərz olunacaq. Həsirin çubuqları kimi, yəni bir-bir. Fəyyu qalbin uşribəhə nukitət fihi nuktətən səvdə. Hansı qəlb onu içəcəksə, yəni bu fitnəyə qoşulacaqsa, onda qara bir nöqtə qoyulacaq. Və əyyü qalbin ənkərəhə nukitət fihi nuktətən bəydan. Və hansı qəlb bu fitnəni inkar edəcəksə, onun qəlbinə ağ bir nöqtə qoyulacaq. Həttə yasirul qalbu əbiyadu mithil səfə. Və qəlbi nəhayət ağ appaq, saf, parlaq bir qəlb olacaq. Lə tədurruhu fitnətun mədəməti səməvati vəl ard. Əgər belə olarsa, yer, göy durduqca, var olduqca, fitnələr həmin qəlbə təsir edə bilməz. وَالْآخَرُ أَسْوَدْ مُرْبَدًا كَالْكُوزِ مُجَخِّيًا لَا يَعْرِفُ مَعْرُوفًا وَلَا يُنْكِرُ مُنْكَرًا إِلَّا مَا أُشْرِبَ مِنْ هَوَى. Digər qəlb isə hansı ki, bu fitnəyə qarışacaq və qəlbinə qara bir nöqtə qoyulacaq, o qədər bu fitnəyə qarışacaq ki, artıq qəlbi qara bozumtul, çevrilmiş bir küp kimi olacaq. Nə yaxşılıq tanıyacaq, nə də ki, pisliyi inkar edəcək.
yalnız nəfsinin ona verdiyi və ya nəfsinin ona söylədiyindən başqa heç bir şeyi qəbul etməyəcək. Yəni, nəfsi bu fitnədən nə içibsə, nə götürübsə, ancaq onu əməl edəcək. Və Hüzeyfə radiyallahu anhu buyurur ki, Hüzeyfə radiyallahu anhudan rəvayət olunan İmam Həkimin müstədrəkində gələn və səhih isnadı olan bir əsərdə Hüzeyfə radiyallahu anhu buyurur ki, İyyəkə vəl fitən. Diqqət et, yəni fitnələrdən uzaq ol. İyyəkə vəl fitən. Lə yəşxəsu ləhə əhədun. Fə vəllahi mə şəxisə minhə əhədun illə nəsəfəthu kəmə yənsufiz seylud dəmən. Buyurur ki, elə bir kəs yoxdur, yəni bu fitnələrə qabağına çıxsın və Allaha and olsun ki, kim onun qabağına çıxarsa, onu dağıdıb məhv edər. Necə ki, sel qabağına çıxan çör-çöpü zirtibli məhv edirsə, eləcə bu fitnələr də qabağına çıxan hər bir kəsi məhv edər. Ona görə də fitnələrin təhlükəsi əzəmətlidir və fitnələrə girmək özü böyük bir təhlükədir. Allah təala bizi fitnədən və əhlindən qorusun. Qulu mə təsməun və əstəxfirullah li və ləkum və lisan muslimin kulledən fəstəxfiru innəhu l-ğafur rahim. Qalə fə bi'izzətikə ləğviyənəkum əcmə'in illə ibadəkə minhumul muhlasin.